şəhidlərimiz var təbii ki və hər gün şəhidlərimizi anırıq. Baxın, o məhz 2002-ci ilin fevral ayının 26-sında Xocalı soyqırımı günü dünyaya göz açmışdı. Vətən müharibəsi şəhidimiz Şöhrət İkramoğlu Mikayılovdan danışıram. Qəbələnin Zərgərli kəndində anadan olub bizim şəhidimiz. Bəlkə də bu tarixdə doğulması onun ürəyindəki qisas hissini daha da qüvvətli etmişdi. Çünki Şöhrət anasının israrına baxmayaraq ordu sıralarına qatılanda biz bunun şahidi olduq. Baxın, ana-bala məhəbbəti nə qədər güclüdür. Rahilə ana oğlu hərbi xidmətdə olarkən sabah onunla görüşəcəkdi, ancaq anamız həmin gecəni gözləyə bilmir. Ürək partlayır və o dünyasını dəyişir. Şöhrət Mikayılov yenidən orduya qaydanda isə artıq anasını itirmişdi. Ancaq onu bu həyata bağlayan daha bir müqəddəs varlıq amal vardı. Vətən var idi. O vətən ki, 20% düşmən tapdağı altındaydı. Döyüşlər başlayan gün Şöhrət də ön xəttə idi və düz 35 gün düşmənin başına od yağdırırdı. Şöhrət Mikayılov döyüşlərin 35-ci günü qızğın döyüşlərin birində qəhrəmancasına şəhid olur. Şəhidimiz Füzuli, Zəngilan, Cəbrayıl və Qubadlı istiqamətlərində gedən əməliyyatlardakı şücaətini Azərbaycan xalqı heç vaxt unutmayacaq. Və o, bu şücayəti ilə vətən uğrunda medalı ilə təltif edilib. Bəli, yaşasaydı, bugün 19 yaşını qeyd edəcəkdi şəhidimiz. 19 yaşı olmasına baxmayaraq, oğlum çox ürəkli, çox cəsarətli uşaq idi. Zəngilandan Qubadlıya gedən döyüşlərdə daha elə bil ki, zəng vurdu mənə, dedi ki, ata, biz Zəngilandan Qubadlıya sarı gedirik, yəni mənə görə narahat olma. Elə onun səhərsi günü, oktyabr ayın elə bil ki 30-u mənlə danışdı, 31-i oğlum şəhid oldu. Bu ad gününü cənnətdə qeyd edəcəklər. Biz də burada onunla qürur doyuruq, elə bir bala ilə. O bizim fəxrimizdir. Ayın 14-ü hər şeyi hazırladıq ki, səhər qardaşımın yanına gedirik də. 14-ü axşamı anam birdən qəfildən dünyasını dəyişdi. Elə çox bağlı idi. Heç məsəl üçün biz qızları, bizdən məsəl üçün o qədər bizim üçün də narahat olurdu. Amma oğlu üçün daha çox narahat olurdu. Ona görə o günü bəlkə də sevincindən oldu. Bu onun bloknotu da burada. Özünün, nə bilim, gələcəyi günü, nə vaxt gələcək, ailəsi üçün darıxdığını, böyük bir fərəh hissi də duyuruq ki, yəni, qardaşım şəhid olub. Amma bir tərəfdən də əbədi bir ayrılıqdır, yəni, onun üçün üzülür, insan pis olur. Çox sevilən biri idi cəmiyyətdə də, yəni, ailə içərisində də, əmlər tərəfindən, biblər tərəfindən çox sevilən biri idi. Qardaşım vətən istəyini bizdən daha çox üstünə tuturdu və buna görə də vətən uğrunda şəhid oldu. Allah ananıza da, qardaşınıza da rəhmət eləsin və Şöhrət sözün əsl mənasında bütün həyat yolunu öz adında daşıyırdı. Şöhrət kimi oğullarımızla təbii ki, qürur duyuruq və bugün o oğullar sayəsində biz Xocalıya qayıdacağıq deyirik. Bir daha bütün şəhidlərimizi rəhmətlə və dərin qürur hissi ilə anırıq. Birinci studiyada qonaqlarımız var və söz verdiyim kimi biz faciənin baş verdiyi gecəyə və bu 29 illik tarixin